İnsan ümumiyyətlə müsəlman qardaşlarına qarşı açıq ürəkli olmalıdır. Geniş qəlbli olmalıdır, kindən, küdurətdən və həsəddən uzaq durmalıdır. Necə ki Allah Azze ve Celle buyurur ki, وَلَا تَجْعَلْ ف۪ي قُلُوبِنَا غِلَّا لِلَّذ۪ينَ آمَنُوا Möminlərin diliylə Allah Azze ve Celle bu duanı Quranda zikredir ki, möminlərə qarşı qəlblərimizdə kin, həsədə yer saxlama. Və Həsən Əl-Basri rahimahullahdan soruşanda ki, ümumiyyətlə, mömin öz qardaşına həsəd edə bilərmi? Və ya bunu etsə ona nə nəsiyyət olunar? Həsən rahimahullah deyir ki, belə birisi Yusufun qardaşlarını xatırlasın. Yusufun başına gətirdikləri oyun həsədin nəticəsində idi. Hətta yer üzündə ilk asiliyin səbəbi də həsəd idi. Adəm əleyhissalamın övladlarına baxın. Hətta iblisin cənnətdən qovulmasının səbəbi də həsəd idi. Dedi ki, ənə xayrun min, xalaqtani min narin və xalaqtahu min tin. O zaman ki, ona, Adəmə səcdə edilməsi əmr ediləndə dedi ki, mən ondan daha xeyirliyəm, çünki məni oddan, onu isə torpaqdan yaratmışam. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün məsciddə əsabi ilə oturanda deyir ki, indi cənnət əhlindən birisi içəri girəcək. Və görürlər ki, bir sahabə gəlir və bir rəvayətdə gəlir ki, bu Sa'd ibn Əbi Vaqqas olur. Girir içəri, dəstəmaz almış halda, əllərində çarığı və bu bir neçə gün təkrarlanır. Səhərsi gün Allah Rasulü aleyhissalatü vesselam yenə də bu şey təkrarlayır. Deyir, indi içəri cənnət əhlindən biri girəcək. Və yenə də Sa'd girir içəri və bu sahabələrdən birinin Abdullah ibn Amr ibn Asim diqqətini cəlb edir. Və bir bəhanə ilə girir həmin sahabənin evinə. Deyir ki, atamla mənim aramda bir münaqişə olub, ona görə evə gələ bilmirəm, məni öz evində bir neçə gün qonaq elə. Və girir evində bir neçə gün qonaq olur, hətta o sahabənin əməllərinə, gündüz əməllərinə, gecə ibadətlərinə baxsın və Abdullah ibn Amr ibn As da bilirsiniz, Davud əleyhissalamın orucunu tutan, gecə ibadətlərinə həris olan, yəni öz ibadəti ilə seçilən sahabələrdən idi. Və bu fürsəti əldən vermir. Fikir verin, xeyirdə necə yarışırdılar. Yəni, sahabə fikirləşir ki, yəni görəsən bu sahabənin, bu müsəlmanın, yəni bizdən fərqli hansı bir əməli var ki, Allah Rasulü aleyhissalatü vəssələm 3 gün dalbadal onu cənnətlə müjdələdi. Və sonra Abdullah ibn Amr deyir ki, mən onun əməllərinə baxdım və o əməllər içərisində yəni artıq bir əməl görmədim. Və 3 gündən sonra bu qissəni ona nəql edir ki, əslində atamla mənim aramda heç bir problem yox idi. Lakin Allah Rasulu bir neçə gün dalbadal səni cənnətlə müjdələdi və bu səbəbi ilə gəlib sənin evində qonaq oldum. Və səbəbini soruşanda həmin sahabə nə isə bir şey deyə bilmir. Yəni, hansısa bir oruz olaraq, sədəqə olaraq, namaz olaraq artıq bir əməlini deyə bilmir. Və Abdullah ibn Amr gedmək istəyəndə çağırır onu geri. Deyir, ola bilsin ki, bu əməlmə görədir. Və nəyi zikr edir? Deyir ki, qəlbimdə heç bir müsəlmana qarşı xəbislik, kin, küdurət saxlamıram və Allahım müsəlmanlardan kiməsə verdiyi bir nemətə görə ona heç vaxt həsəd etmirəm. Və bu səbəbə görə.